Hörmətli izləyicilər, bu bizim növbəti təhvil verdiyimiz evlərdən birisidir. Tikintisi və təmiri bizə məxsusdur. Bura evin həyət hissəsidir. Bura girişidir. Xeyirli olsun müştərimizə. Bura balkon hissəsidir evin. Terasıdır. Bura qonaq otağıdır. Bura zal hissəsidir evin. Qonaq otağı. Pol istipoldur. Bura mətbəx hissəsidir. Mətbəxdən terasa çıxışdır. Sifarişlə tikirik. Torpaq bizdən və yaxud da sizdən olmaqla evlərin tikintisi və təmiri üçün əlaqə saxlaya bilərsiniz. Buradan keçdik. Bir yataq otağı buradadır. Bura yataq otağıdır. Buradan keçdik. Bura ikinci yataq otağı. Bu hissəsi sanitar qovşağıdır. Bura tam təmirlidir. Hər tərəf istif oldu. Xeyirli olsun müştərimizə. Balakəndə və Zaqatalada evlərin tikintisi və təmiri üçün əlaqə saxlaya bilərsiniz. Diqqətinizə görə sağ olun. Sifariş üçün əlaqə saxlaya bilərsiniz.